Hamımızın sevimlisi, elimizin, obamızın güzel sənətkarları bak bu məclislərdir başda. Hamımızın tanıdığı, Respublikamızın xalq artisti əzizimiz Avtomobil İsrafilov. Hoş gelmişsiniz, həmişə toyda şadlıqda. Güzel sənətkarımız, nəfəs alətləri ustası, hamımızın çox güzel tanıdığı Zahid, xaşırım alqışlayasınız, adları çəkildiycə. Bak bu güzel oğlan, skripka ustası, bu gençleri tez tez biz televizyada görürüz, Space televizyasında Brilliant Hanım'ın ansamblının heyet üzüleridir, yani bugün de bizledir. Ramil, haşirem alkışlayalım. Sintizatör Ceyhun, alkışlayalım haşirem. Natik Zerbaleti, aksakalımız salam kişi. Ha? Mübariz, koşa Zerbaleti. Bugünkü məclisin aparıcı müğənnisi, hamımızın çox gözəl tanıdığı, torpağı sanı yaşasın, Eynullah Cəbrailovun evladı Emin Cəbrailov. Muğamat ustası İrşad İbişov. Və bugünkü məclisi lentə alır, Leyla Şadlıq Sarayının studiyası, bədi rəhbəri, video rejissorumuz Sahib Nağıyev. Xaşırım, bunu da alqışlayasın. Emin, buyur zəhmət olmasa. Emin Cəbrailov, hazır bir gün. Rəs. Hoş gəlmiş, hörmətli qonaqlar. Bugün mənim daim oğlumun gözəl toy məclisidir. Bütün qohum əqrəbə buradadır. Yəni burada özgə adam yoxdur, qardaşlardır. Bütün muskantlardır, mehmanın sənət yoldaşlarıdır. Eləcə də bugün gözəl sənətkarlarımız, day, sənətin necə deyirlər, qaymaqları buradadır bugün. Sizdən bir ricam var, xahişim var və bəyimizin xahişidir bu. İki saat, iki saat. Bizim bu gözəl sənətkarları dinləyəcək, hamısının özünün nömrələri var, gözəl müğənnimiz. Mənim ustam İrşad müəllim də buradadır. İki saat bunları necə lazımdır dinləyək, ondan sonra oynamaq həmişə var. Bu muskan toyudur, sizdən xahiş edirəm. Düzgün başa düşün, heç kim inciməsin, yeyin, için, vuruş olsun. Və sizləri feyziyab etsin bu gözəl dəstə hamısı. İnşallah toyumuzu da necə lazımdır. Qardaşlarımız özləri burada da iştirak edəcək. Başda Avtomobil İsrafil olmaq şərti ilə. Avtomobil müəllim bizim gözəl sənətkarımızdır. Mehman, səni də təbrik edirəm qardaş. Sənə xoşbəxtlik, uzun ömür, can sağlığı arzu edirəm. Və icazə versəniz, bir dənə mahnı oxuyaram, sonra yenə sənətkar qardaşlarımız buradadır. Mehribanlıq saadətdir, mehribanlıq saadətdir.